Allah həkim sayə salıbdır başıməyəm dövlətim iqbal iləyəm lütfi müdamin ya Əli hər ləhzədə min feyz alayar bu Füzuli vird edər həmdü səlamin ya Əli Can Ali adına qurban olmaz ey dost Həsrətin çox çəkirəm Dərdimə dərman olmayın yaz Onunla gərdiş edər Həfti səmavaltı zəmin Ey mənim əzizlərim Gər Ali olmasa bir kimsə müsəlman olmayın yaz Məhşərə bilməm nə məta ilə gələr Bir xoş, xoş o insana ki Dünyada yəli şiyəsidir Əlinin şiyəsi Üqbadə əlinin şiyəsidir Allahümmə salli alə Bilirsiniz ki 20 il nə qədər peyğəmbər peyğəmbərliyə deyib 27-28 müharibə aparıb. Bunların əksəriyyətində Əli iştirak edib. Əli də ki Əlinin zülfüqarı. Onun şəhərindən danışardılar. Cəmaat ona qulaq asardı. Amma cəfən yox ha olduğu ki Xoçalar tutulurdu. Həmin məclislərdə, Əli süfrələrində. Məclisi şadlıq məclisi. Orada qəmginlik, mən qəmginlik deyir orada. Əlinin süzaətlərindən, Əli ədalət, Əli səxavət, Əli mərhəmət. Kimdir Əli cənnət qapısı? Əli kimdir Əli təqva günəşi? Əli kimdir Əli zəhra günəşi? Əli kimdir Əli səhra günəşi? Hüseyna. Meydanda gezerdiler, cemaat ona məsəl üçün qulaq asardı. Ləzzət edirdi o vaxtlar ki, adama ki, təbii səsinlə hamısı eyni səsi eşidir. Haqq qəhli əzəldən sənə heyran Şəhi Mərdan Vallahi sənin dünür Yenə meydan yan Şəhi Mərdan yan Sən kəlməyi tövhid ilə dil açmısan ey şah Sən kəlməyi tövhid ilə dil açmısan ey şah Mümkünmü ki bir kimsə yola yan Xalçalar sərinlərdi, divarlara, mağarın dövrəsinə xalçalar vurunlardı. Nalçalar sərinlərdi, cəmaat bərdaşlardı, nə şərrət. Hətta dərvişlər üçün o qədər insan oturur orada ki, dərvişlər üçün ancaq elə bir dənə yol qalırdı ki, əlində hasa. Əli süfrələrimizdə, kənddə keçirilən Əli süfrələrində əlinin, Həzrət Əlinin adına verilən Şükürlər idi, ehsanlar idi. Kənd qad
qadınları həmin Əli süfrəsi verilən evə xonça tutub götürüb gəlirdilər. Şadlıq idi bu. Gözəl hədislərə istinadən onlar rəvayətlərini danışardılar və oxuyardılar yazın Qumrudan, Füzulidən qəsidələr oxuyardılar, Seyiddən qəsidələr oxuyardılar, cəmaati. Deyəsən ki, orada bir dənə ses çıxardı yoldan, sonra dayanıb qulağa sardı. Xudavəndi əhəd xəlq eyləyəndə mülki dünyanın Əli adıyla etmişdir müzəyyən həstü bağlanın. Onun şənindədir hər ülvi mətləb, hər gözəl məna. Odur ölmüş ürəklərdə dirildən ruh-i təqvanın. Sədaqət rəmzidir dünya və üqbavda, vəfa rəmzi. Baxan bu güzgüyə görmüş Xudani, Şah-ı Bədhani, Dəyanət zirvəsində Nuh idi, Qeyrətdə İbrahim, Keçib Əyyubi səbri, Mat edib İffətdə İsani, Cəmalı gün kimi ardınca salmış Mah-ı Kənani, Kəmalı yolda qoymuş Macərayı, Xizr-i Musanin Yaşatmış ənbiyanın Övliyanın sirəsin tək-tək Düşüb torpağa hər dəm Fəth qılmış ərş-i ələni Qələm çaldıqda ərşin sahibi Varlıq kitabında Onun nuru ilə vəhdətdə yaratmış Nur-i Zəhrani, səadətlə şəhadət qol boyundur rahi eşq içrə. Səadətlə şəhadət qol boyundur rahi eşq içrə. Bu yoldan başqa yol bilməz sevən övlad-i tahani. Qələmlər cəzb olub, pərvanə tək nurunda ol şəmin. Könüllər tuti tək, Mədh eyləmiş daim o mövlanin Əli vəsfində hər əşar yalnız qətreyi ümman Bitirməz ta qiyamət içsə aləmlər o dəryanin Bitirməz ta qiyamət içsə aləmlər o dəryanin Bu torpaq cismə sığmaz damla ki Dəryaya aşıqdır, qədəh al salqidən, dahi çevir gülzarə səhrani. Biz Qur'ansız, Peyğəmbərsiz, onun pac övladı olmadan bir quri səhraya bənziyərik. Bütün dünya belə olardı. Hətta İslamı tanımayanlar belə olardı. Amma Allah Teala və Təbarək Qur'anın, Peyğəmbərimizin və onun pak əhl-i beytinin əlləri ilə bizim həyatımıza nur verir. O səhranı gülzara çevirir, gülşənə çevirir. Ancaq qardaşım, sözümün əvvəlində dediyim, bizim özümüzdən də bir zəhmət istəyir. Şəkər mənəm, şəms mənəm, nəmər mənəm, ruhi rəvan bağışlaram, ruhi rəvanam.